Qədir gecələri Quran-ı Kərimdə çox əhəmiyyətli sayılan bir gecədir. İnsan evladının həyatında bəzən insan təəssüflərlə üzbəüz olur. Təəssüflər bundan ibarət olur. Məsələn, bir insan o zaman ki, gəlir yaşlı vaxtına, qocalıq dövrünə, əgər cavanlığından səmərəli istifadə eləməyibsə, ona təəssüf eləyir. İnsanın həyatında təəssüf eləməli anlar, zamanlar, müddətlər yaşanır. Amma bu təəssüflərin qədəri o itkilərin qədəri ilə tənzimlənir. Əgər itirdiyi şey böyük bir şeydirsə, ona təəssüfi çox olur, kiçik bir şeydirsə, təəssüfi az olur. Amma bəzi şeylər var bizim həyatımızda, bəlkə də biz onu itiririk, amma təəssüf də eləmirik. Onun təəssüf eləməməyinin səbəbi bir şeydir. O da bu da itirdiyimiz şeyin nə qədər qiymətli olduğunu biz dərk eləmirik. Məsələn, əgər bir dənə ləli cəvahiri, bir dürri tanımayan bir adam, bir dənə körpəni nəzərdə tutuz, dünyanın ən böyük və ən bahalı cəvahirin o körpüyə verəsəm, 2 dəqiqədən sonra körpü onu ataz zibilliyəmi, quyyamı, kanalizasiyamı. Sonra gələsən, baxasan o uşağın əhvalına görəcəksən, qətiyyən bu uşaqda təəssüf hissi yoxdur. Elə bilirsiniz, o itirdiyi, əldən verdiyi şey qiymətin itirib ona görədir. Yox, öz qiymətindədir. Sadəcə məsələnin geri bundadır, bu uşaq o atdığının, tulladığının nə olduğunu bilmir. Baxın, Qədir gecələrinin barəsində Allah Peyğəmbərlə danışanda bu sözü deyir. Deyir, və ma ədra kəmal eylədül qədr. Sən hardan biləsən Qədir gecəsi nədir? Buna Allah kimə deyir? Peyğəmbərə. Əgər Qədir gecəsinin mahiyyəti Peyğəmbərə belə Allah aydınlaşdırmamış, məchul bir məsələdir, dəyəri Allahın ona bəyan eləməmiş, o qədərindəki lazımdır Peyğəmbərin məlumat tapa bilmir. Biz yazıq bəndələr hardan belə Qədir gecəsinə. Amma bu qədər ucundan, qulağından bizə deyiblər, deyiblər Qədir gecəsi müqəddəratuzun 50 olduğu gecədir. Qədir gecəsi bir dənə insanın həyatına bəxş olunmuş ağ vərəqdir. Ağ vərəq yəni nə? Baxın, biz insanlara deyiblər, siz dünyaya gəlirsiniz, bir neçə il həddi buluğa çatırsınız, o zamanında siz güzəşdirirsiniz. Elə ki, həddi buluğa çatdınız, ondan sonra siz üçün yazılır. Elədiyiniz hər bir əməl yazılır. Mürtəkib olduğunuz hər bir günah yazılır. Və bu günahlar listi, dəftəri, Məlik-i Müqtədir olan Pərvərdigarın hüzurunda qorunur. Amma bizim həyatımızda bəzən mütəalallah rəhmətin bir az da genişləndirir. Necə? Qədir gecəsi kimi. Qədir gecəsində sanki Allah bəndələrinə deyir, deyir, bu gecə mənim sizin haqqınızda rəhmət paketimin, rəhmət təkliflərimin açılış gecəsidir. Neyin? Allah şərtlərin özü önə qoyur. Deyir, mən sizi bağışlayacam, mən sizi əff eləyəcəm. Sizdən varlıqda kimin nə məlumatı var, hamısını siləcəm. Yəni, mələklər, ahirət dünyasında o kitablar belə, görən mələklər belə, hətta peyğəmbərlərin yaddaşın belə sizin moridüzdə siləcəm. Bir dənə səndən istəyim var, elə bil, indiyə qədər yaşadığın həyat olmayıb. Hər nə təzədən başlanır. Bu münval ilə deyirlər sanki Allah insana öz həyatın özü yazmağa yeni bir ağ vərəq verir, deyir canım. Bu gündən özü dəyişdir. Əgər sən bu gündən belə biz deyən kimi yaşasın, bizim sənə verdiyimiz vədələrə inan, bizim səni bağışlayacağımıza inan. Hədisdə var. Hədisdə var əgər Qədir gecəsində və Ərəfə çölündə bu iki dənə yeri deyiblər. Əgər bir insan səmimi qəlbinə keçmişlərinin üstünə bütlan xətti qoya, özün dəyişdirməyə qərar verə, günahlardan əl götürməyinə təsmim tuta, səmimi mənada. Sor Allaha, deyə Allah məni bağışla, əff elə. Əgər o dediyi yerdən duranda fikirləşsə ki, Allah məni bağışlamayıb, deyir, bu adam Allahın haqqında çox nankör fikirləşib.
Sən ki bu qərarları verib, sən təklif paketi dediyim kimi mütəal Allahdan idi. Sən ki bu qərarı verdin, bu gecədə ya o Ərəfə çölündə dedin ilahi mənə bağışla. Ayağa duranda bu qərarla dur ayağa ki, Allah da bağışladı. Çün təklif ondan gəlmişdi. Ondan sonra da çalış bir ixtiyaruva verilən ağ vərəqə, başqa ləkələr salma qədir gecələrinin qədrin bilək. Bu gecələrdə mütəal Allahla əhd-i peyman eləyək, razı niyaz eləyək və keçsən həyat tərzimizdən əl götürək, haramdan halala, günahdan təqvaya və çirkin əməllərdən paçlıqlara tərəf hicrət eləyək və Allahdan istəyirəm bu yolda cümləmizə yardımcı olsun.